Şəkidə gecə saatlarında ərzaq mağazası yanıb. Yanğın Nərimanov küçəsində fəaliyyət göstərən Teymur Sadıqova məxsus ümumi sahəsi 32 kvadrat metr olan mağazada baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şəki rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və şəxsi heyəti cəlb edilib. Yanğının qarşısı qısa müddət ərzində alınıb. Buna baxmayaraq mağazanın yanar konstruksiyaları içərisindəki ərzaq malları ilə birlikdə yanıb. Mağazaya bitişik tikilən, ümumi sahəsi 18 kvadrat metr olan ambar və yaxınlıqdakı digər tikillər yanğından mühafizə olunub. İçəridə pes yox, nə bilim, piletka yox, heç nə yox. Bağlamışıq, getmişik, gedəndən 20 dəqiqə sonra başlayıbdı. Yanmağa pajarını zənd eləmişik, pajarın düzü biraz gec gəldi. Yandı və salam içəri girmək mümkün olmadı, varindədən ola bilər ki. Yanğının səbəbi aparılacaq araşdırmalardan sonra bəlli olacaq. Gülşən Aslanova, Həvva Qurbanqızı, İlkin Əlibəyov, Şəki.